Anakür İctimai Birliği regionda ekoturizmin təbliğini davam etdirir. Ətraflı reportajımızı izləyək. Salyan rayonunda fəaliyyət göstərən Anakür ekoloji problemlərinin öyrənilməsinə kömək İctimai Birliği Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə yardımı ilə icra etdiyi Şirvan Milli Parkının və Babazanan yüksəkliyinin ekoturizm imkanlarının təbliği təşəbbüslərinin dəstəklənməsi layihəsinin köməyi ilə bölgədə ekoturizm təbliği davam etdirilir. İctimai Birlik indiyə kimi Şirvan Milli Parkının ərazisinə yaxın olan kənd orta məktəblərində fəaliyyətləndirici tədbirlər icra etmiş və Kür çay sahilində məhv olmuş Tuğay meşələrinin ərazilərində yeni qovaq və çinar ağacları əkilməsinə dəstək olmuşlar. Layihənin icra planına uyğun olaraq Şirvan Milli Parkının və Babazanan dağı ətrafına ilk ekotur Milli Parkda baş tutmuşdur. Tədbirdə Salyan rayonunun qeyri-hökumət təşkilatları və kütləvi informasiya təmsilçiləri, Qadirli kənd tam orta məktəbinin müəllim və şagird kollektivi, yerli sakinlər iştirak etmişlər. Parkın ekoturizm mərkəzində tədbir iştirakçıları üçün maarifləndirici təlim keçirilmişdir. Layihənin növbəti turları Babazanan yüksəkliyindəki qədim insan məskənləri, palçıq vulkanları, nadir şorsu bulağı və digər təbiət abidələrinin yerləşdiyi ərazilər doktor. Şirvan Milli Parkının və Babazanan dağının ekoturizm imkanlarını təbliğ etməklə ətraf mühitin mühafizəsinə, biomekanların qorunmasına və vətəndaş cəmiyyətinin töhfəsini verməkdir. Bu münasibətlə biz keçirdiyimiz tədbirlə ardıcıllıqla davam edir. İndiyə kimi bir neçə dəyərli masallar keçirmiş və yaşıllaşdırma məqsədilə Kür çayı sahilində Tuğay meşələrinin ərazisində yeni ağaclar əkmişik. Güman ki, növbəti səfərlərimizə də ekoturizmi təbliği istiqamətində gördüyümüz tədbirlər gözlənilən nəticələri verəcəkdir. Gənclərimizdə vətənə, torpağa, yaşıllığa münasibət dəyişəcək. İnanırıq ki, onlar təbiətə öz dost münasibətlərini ömür boyu davam etdirəcəklər. Cəmilə Nəsirqızı, Səmin Şahlaroğlu, Xanım Mircəfərli, Dünya TV.